kalbine bir söz ne de bir cümle soyutmaz. Onları hiç kim unutmaz. Elnur Yaqıboğlu Hacıyev 1979-cu il iyunun 12-sində Ucar şəhərində anadan olub. 1986-1996-cı illərdə Ucar şəhərində 5 nömrəli tam orta məktəbdə təhsil alıb. 1997-2002-ci illərdə isə Azərbaycan Ali Dənizçilik Məktəbində Ali Hərbi təhsili alıb. Elnur Hacıyev 2002-ci ildən Azərbaycan Silahlı Qüvvələrinin sıralarında xidmət edirdi. O 2002-2006-cı illərdə Qobustan rayonunda yerləşən En Salih hərbi hissədə, 2006-2011-ci illərdə Tovuz rayonunda yerləşən En Salih hərbi hissədə, 2011-2015-ci illərdə Ağdam rayonunda yerləşən En Salih hərbi hissədə, 2015-2019-cu illərdə Gədəbəy rayonunda yerləşən En Salih hərbi hissədə, 2019-cu ildən isə Akstafa rayonunda yerləşən En Salih hərbi hissədə xidmət edildi. Elnur Hacıyevin nailiyyətləri vətənə xidmət etdiyi zamanlardan başlamışdır. 2008-ci ildə Azərbaycan Silahlı Qüvvələrinin 90 illik yubileyi medalı, 2013-cü ildə Azərbaycan Silahlı Qüvvələrinin 95 illik yubileyi medalı, 2018-ci ildə Azərbaycan Ordusunun 100 illik medalı, 2018-ci ildə 3-cü dərəcəli qüsursuz xidmətlərə görə medalı ilə təltif edilmişdir. Elnur Hacıyev Azərbaycan ordusunun mayoru 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşdı. Elnur Hacıyev oktyabrın 17-sində Füzuli döyüşləri zamanı şəhidlik zirvəsinə ucaldı. Ucar rayon şəhidlər xiyabanında dəfn edildi. Ailəli idi, bir qız evladı yadigar qaldı. Ölkə başçısının sərəncamı ilə Elnur Hacıyev ölümündən sonra 3-cü dərəcəli vətən uğrunda medalı ilə təltif edildi. Elnur Hacıyevin əziz xatirəsi hər zaman qəlbimizdə yaşayacaq. Cənnətdəki ilk doğum günün mübarək şəhidim. Allah sənə rəhmət eləsin.